Siz indicə Amerika qoşunlarının Əfqanıstandan çıxarılacağını elan elədiniz. Sizcə Əfqan xalqı üçün bunun əhəmiyyəti nədir? Well, I think what it signals is the success of the surge that we put in a year and a half ago. Məncə bu yarım il əvvəl yararlılara qarşı başladığımız əməliyyatın uğurundan xəbər verir və həm də onu göstərir ki, biz keçid dövrünə çox ciddi yanaşırıq. 2009-da mən Əfqanıstana əlavə 30.000 əsgərin göndərilməsini elan etdim və dedim ki, bizim çox konkret məqsədimiz var. Yeni ərazilər ələ keçirən Talibanla mübarizədə dönüş yaratmaq və eyni zamanda Əfqan təhlükəsizlik qüvvələrini öyrətməklə onların müstəqil şəkildə ölkəyə nəzarət etmələrinə nail olmaq. To secure their own country. We've made enormous progress during that time. Ötən dövrdə böyük uğurlar əldə etmişik. 100 minlik Əfqan əskərinə dərs keçməklə yanaşı, Qəndahar və Helman vilayətlərini Talibandan təmizləyib yerli əhalinin dinc həyat axarına qayıtmasını təmin etmişik. İndi biz həmin Amerika qüvvələrinin 10.000 əskərini ilin sonunadək geri qaytarırıq. Gələn ilin yayına qədər isə daha 23.000 əskəri çıxaracağıq. Beləliklə, əskərlərimizin sayı yaraqlılara qarşı başladığımız əməliyyatdan əvvəlki səviyyəyə qaytarılır. An additional 23,000 by the end of next summer. We'll get back down to the levels that we were. Bundan sonra isə tədricən Əfqan əskərləri bizimkiləri əvəz edəcək və bu prosesin 2014-cü ildə tamamilə başa çatması nəzərdə tutulur. 2014-dən sonra isə biz Əfqan xalqı və hökumətlə sıx əlaqələrimizi saxlamaq niyyətindəyik. Burada əvvəlki qədər hərbi qüvvə saxlamaq istəmirik, ancaq iqtisadi inkişaf məsələlərində Əfqanistanla əvvəlki kimi sıx münasibətlərimiz qalacaq. And development agendas that we're going to continue to work with Afghans as we have. Sizcə bu qərarın NATO üzrə müttəfiqlərinizə necə təsir olacaq? Məsələn, digər NATO ölkələrində də Əfqanistandan tez tələsik çıxmaq arzusu yaranmaz ki, yəni ki, Amerikalıları qabaqlayaq deyə. Bu qərarı verməkdən əvvəl bizim NATO müttəfiqlərimizlə məsləhətləşmələrimiz olub. Mən həm NATO'nun baş katibi ilə, həm də digər əsas NATO ölkələri ilə ardıcıl danışıqlar aparmışam. Onlar qəbul edirlər ki, xüsusi anti-Taliban qüvvələrini çıxmaq şərti ilə bizim Əfqanistandakı əskərlərin sayı 68.000 nəfər olaraq qalacaq və gələn ilin sonuna qədər eyni səviyyədə də olacaq. Biz keçid dövrünü həyata keçirməyə qadirik. Tədricən nəzarət bizdən Əfqan qüvvələrini keçəcək və Əfqanlar özləri ölkədə təhlükəsizliyi təmin edəcəklər. Beləliklə, siz yerdəki vəziyyətə uyğun olaraq qərar verdiniz. Bu proses necə keçdi? Bilirsiniz ki, bu qərar General Petraeus və quru qoşunlar generalları ilə müzakirələrin nəticəsidir. One of the key issues here is making sure that we strike the right balance. Həmçinin Əfqan hökuməti ilə məsləhətləşmələr nəzərə alınıb. Burada əsas məsələlərdən biri budur ki, biz balansı düzgün tuturuq. Əfqan xalqına demək istəyirik ki, biz suveren, təhlükəsiz Əfqanistan istəyirik. Biz anlayırıq ki, Əfqanların məsuliyyəti artdıqca hamı daha yaxşı yaşayacaq. But also making sure that we don't rush it so quickly that Afghans find themselves overrun once again. Ancaq onları həm də əmin etmək istəyirik ki, biz tələsik çıxıb Əfqanları zərbə altında qoymaq da istəmirik. Məncə, razılaşdığımız əskər sayı düzgün seçilir. Bu, mərhələli keçid prosesinə uyğundur və bizə imkan verir ki, Əfqanlarla hələ də tərəfdaşlıq edək. Biz həm də yadda saxlamalıyıq ki, hər gün döyüşən Əfqanlar var. Onlar ölkələri, azadlıq və şərəf naminə həlak olurlar. Biz əmin etmək istəyirik ki, bu proseslə yaxşı tərəfdaşlıq istəyirik. Biz həm də Əfqan xalqına siqnal göndərmək istəyirik. Bu, sizin ölkənizdir və siz məsuliyyət daşımalısınız. Siz qeyd elədiniz ki, Əfqan hökuməti və Prezident Karzai Birləşmiş Ştatlar və NATO-ya kifayət qədər tənqidi münasibətdə olub. Bu bəyanatlar sizi çaşdırmır ki? President Karzai, I think, has the same strategic interest that we. Ümumiyyətlə, Prezident Karzai bizimlə eyni strateji marağı bölüşür. Məqsəd odur ki, suveren və təhlükəsiz Əfqan hökuməti öz taleyini müəyyənləşdirsin. Ümumilikdə beynəlxalq ictimaiyyətə, xüsusən də Birləşmiş Ştatlara Əfqan məqsədlərinin həyata keçirilməsinə güclü tərəfdaş kimi baxsın.
Aydın məsələdir ki, çətin mühitdə gərginliklər olacaq. Bu ölkə daxilində böyük sayda xarici əsgərlər var. Bu mühit gündəlik taktika gərginliyinə səbəb olur. Ümumilikdə isə onun məqsədi odur ki, Əfqanıstanın terrorçular üçün təhlükəsiz məkan olmadığını, Əfqanıstan konstitusiyasına əməl olunduğunu sübut etsin. Onun qarşısına qoyduğu öhdəliklər mənim gördüyüm Birləşmiş Ştatlar maraqlarına uyğun gəlir. Biz Avropa və NATO müttəfiqləri barədə danışmışıq. Bilirsiniz ki, Avropalılar müharibədən beziblər. Siz burada belə bir şey hiss edirsinizmi? Bu barədə fikriniz nədir? Şübhəsiz, Əfqanıstanda 10 illik müharibədən sonra itkilər və məsrəflər xalqı boğaza yığır. Yaxşı xəbər odur ki, biz gücləndirmə mövqeyini dəyişirik. Çünki Talibanı zəiflədə bildik, təhlükəsizlik sayəsində uğurlar qazandıq. Əfqan təhlükəsiz qüvvələrinin uğurları var. Məncə, həm Amerika xalqı, həm bütün müttəfiqlərimiz əmin olmaq istəyirlər ki, biz işimizi bitiririk. Biz əfqanlara saxlaya biləcəkləri təhlükəsiz ölkə təhvil veririk. Biz bunu əfqan qanunlarına, təhlükəsizliyinə hörmətlə etmək istəyirik. Ancaq həm də əmin olmaq istəyirik ki, ciddi çalışdığımız işi yarımçıq qoyub getmirik. Sizcə, Əfqan xalqının bəzi təbəqələri bunu tərk eləmək kimi qəbul eləməyəcək? Məncə yox. Yadda saxlayın. Biz bu ilin sonunadək 10 min, gələn yayın sonundan 23 min əskərin çıxarılmasından danışırıq. Ancaq bizim hələ də orada 68 min əskərimiz olacaq. Koalisiya qüvvələrindən əlavə. Orada iştirakımız qalacaq. Ancaq siqnal odur ki, əfqanlar üzərinə tədricən daha çox məsuliyyət götürəcəklər. Bilirsiniz ki, barışıq Əfqanıstanda işlənən sözdür. Sizcə, barışıq nədir? Birləşmiş Ştatların bu prosesdə rolu nədir? Talibanın hansı elementləri ilə danışıqlar dəstəklənirmi? What we've said consistently is that there has to be a political settlement to bring about. Biz davamlı olaraq demişik ki, regionda ideal sülhə nail olmaq üçün siyasi həll olmalıdır. Ancaq həmin siyasi həllin şərtləri mühümdür. Və biz də kriteriyalarımızı çox aydın ifadə etmişik. Biz əfqanları dəstəkləyəcəyik. Özümüz də hər kəslə danışacağıq. Ancaq onlar gərək Əl-Qaidə ilə münasibətlərini kəssinlər. Əfqanıstan konstitusiyasına əməl edəcəklərinə söz versinlər. Onlar gərək zorakılığa son qoysunlar. Əgər buna getsələr, məncə siyasi həllə nail olmaq olar. Əfqanlar 30 illik müharibədən sonra rahatlıq taparlar. Ancaq bu siyasi cəhdləri dəstəkləmək üçün biz hərbi cəhdlərimizi də davam etdirməliyik. Taliban və başqaları başa düşürlər ki, biz onlara təzyiqi davam etdirəcəyik. Danışıqlar masasına gəlsinlər və Əfqanıstan konstitusiyasına əməl etsinlər.